dostlar, hörmətli kollegalar. Bugün sizin dost layihəsində mən, Dr. Anar Seyidov, sizlər üçün altyon mikroskop haqqında ətraflı məlumat verəcəm. Ümumiyyətcə, mənim və çox sayılı mütəxəssislərin fikrincə, müasir stomatologiyanı mikroskopsuz təsəvvür etmək olmaz. Elə isə başlayaq altyon mikroskopundan. Altyon mikroskopu Çin istehsalı, fabrik istehsalı olan çox müasir bir mikroskopdur və gördüyünüz kimi çok rahat ve bir elden siz onu ergonomik özünüze tənzimleyebilirsiniz. Bu mikroskopta özel hususiyetlerden biri quraşdırılmış video kamera. Siz rahat işleyerek video veya foto çekilişler yapabilirsiniz. Binocular extender, yani siz pasiyente çok da yakın oturmalı değilsiniz. Pasiyentten bir balaca uzakta oturabilirsiniz. Aslında mikroskopu özünüz için tənzimlemek çok rahat ve asandır. Göz bebeği arası mesafeni yukarıdaki olan regulatorla idare edirsiniz. Lazım olan büyütmeye koyursunuz. Bizim mikroskop size imkan verir 4'den 25 dəfə büyütmek ve müxtəlif müalicələr zamanı siz pasiyenti veya mikroskopu kaldırıp salmağa ihtiyacınız olmur. Fokusunuzu varyo distant idare edebilirsiniz. Altyon mikroskopu bir neçə ışıq sahəsi təklif edir. Gördüyünüz kimi balaca sahə endodontların xoşlarına gələcək, diş kanallarının için ışıqlandırmaq üçün, daha geniş sahəli ışıq ortopedlər və terapevtlər üçün, adgizif və keramik restaurasiyalar üçün və lap geniş sahə, yəni bu müayinə üçün yaxşı olar. Əlbəttə ki, narıncı filtr adgizif restaurasiyalar zamanı, bu həm keramik, həm kompozit restaurasiyalardır və yaşıl filtri bizim cərrahlar çox sevirlər. İstənilən smartfon üçün çıxış sipariş edə bilərsiniz və rahat şəkildə Instagram və Facebook'da canlı yayınlarda istifadə edə bilərsiniz. Qeyri-adi təkliflərdən biri olaraq USB çıxışıdır. Hara siz rahatça USB flash kartını takıp və videolarınızı və şəkillərinizi orada yığa bilərsiniz.